Əmirun Hüseyni niməl əmir. Mənim ağam Hüseyndir, özü də necə ağa. Əmirun Hüseyni və niməl əmir. Biz də deyirik Əmirun Hüseyni və niməl əmir. Bizim ağamız Hüseyndir. Bizim ağamız Hüseyndir. Bizə izzəti bəxş eləyən Hüseyndir. Şəhidlərimizin neçəsinin anasını gördünüz? Nə deyirdilər? Deyirdilər, biz Hüseyn üçün ağlayacağıq, oğlumuz üçün yox. Həmişə xanımlar pərdənin arxasında olublar. Meydana girməyiblər, bu naməhrəmdən qorunmaq üçün olub. Amma çox kişilər qadınların qucağında böyüyüb, o məqamlara yetişib. İmam Hüseyn gələndə dedi ki, anam Zəhra razı olmaz, mən beyyət eləyim. Başqa şey demir ha. Birinci sözündə deyir, anam Zəhra da razı olmaz, mən beyyət eləyim.